Neynirsən elə? Bu düyməni basma. Çünki bomba dərhal partlayacaq və hamımız rəhmətə gedəcəyik. İndi isə mən dediklərimi təkrar elə. Mən qurutam. Yox, bu hamını öldürən düymədir. Bir də cəhd elə. Mən qurutam. Mən qurutam. Aha. Mən qurutam. Sən yenə dediyini deyirsən. Belə, işə başlayırıq, millət. Suap qiyamət idi, hə? Gör orada kimdəsə izolent var. Ölüm düyməsini bağlamaq istəyirəm. Heç kimdə izolent yoxdur. Ümumiyyətlə heç kimdə yoxdur. Çantanda çox qiymətli bateriyalar və bomba var. İzolent gərək sənin özündə olaydı. Bilirdim ki, axırda belə olacaq. Hər şeyi mən özüm eləməliyəm. Allah bizə rəhmət eləsin. Qalaktikanın keşikçiləri, 2-ci hissə. Əgər kiməsə toxunsam, onun hisslərini duya bilərəm. Sən sevgi hissi. Hə, əlbəttə, həyatımda hamıya qarşı, hər şeyə qarşı sevgisi. Yox, romantik. Yox, elə şey yoxdur. Onu sevirsən. Yox. O, bütün aləmə sənin ən dəhşətli sirrini açdı. Yaxşı görüm, ay kişi, sən lapaq eləyirsən, hə? Ay, sənin ətin tökülsə. İndi mən, indi məni yoxla.